bir daha hoş görüşü değerli tamaşaçılarımız. Məlumat üçün bir daha qeyd etmək istəyirəm ki, bugün Lənkəranda məktəblərin yay festivalı keçirilir və hal-hazırda da siz ziyarətçiləri görürsünüz ki, onlar mən Çingiz xahiş edəcəm biz yaxına gedək və göstərək. Onlar hal-hazırda idman belə deyə hərəkətlərini bizim məktəblərimizin göstərdikləri idman hərəkətlərinə tamaşa edirlər. Bəli, koronavirus pandemiyası ilə əlaqədar olaraq son tədris illərində təlim prosesində yaranan fasilələrin nəticələrinin aradan qaldırılması, həmçinin təhsil alanlara bilik və bacarıqların aşılanması məqsədi ilə yay məktəbləri təşkil olunur və mən məlumat üçün bildirmək istəyirəm ki, yay məktəblərinə 16 iyun tarixindən start verilibdir və 16 iyun tarixindən başlanılıb da yay festivalı 30 iyun tarixinə qədər davam edəcək. Və hal-hazırda da ziyarətçilər festivalda təşkil olunan müxtəlif sərgilərə, idman yarışlarına tamaşa edirlər. Həmçinin Lənkəran məktəblərinin belə deyək, əl işlərindən ibarət sərgilərlə tanış olurlar və biz yaxınlaşaq hal-hazırda onlarla tanış olaq. Və bir daha bildirmək istəyirəm ki, yay məktəbi haqqında ümumi belə deyək, təlimat haqqında məlumat verərkən bildirək ki, yay məktəbində 1-ci, 10-cu sinif şagirdləri iştirak edir. Və siz hal-hazırda görürsünüz. Bəli, bizim balacalarımız Azərbaycanın adət-ənənələrini belə deyək, özündə əks etdirən əl işləri, sərgilər nümayiş etdirirlər və hal-hazırda da siz görürsünüz. Yay məktəbləri haqqında ümumi məlumat verməyə gəlincə isə yay məktəblərində belə deyək, ödənişli əsaslarla keçirilir və könüllü şəkildə təşkil olunur. Və bir daha qeyd etmək istəyirəm ki, bugünkü yay festivalında 700-dən çox məktəbli iştirak edir, 100-dən çox müəllim, belə deyək, şagirdlər iştirak, müəllim və daha doğrusu valideyn iştirak edir. Və mən digər, belə deyək, sərgiləri də nümayiş etdirmək istəyirəm. Məsələn, burada Azərbaycan mətbəxinin ləziz təamları nümayiş olunur və elə yaxınlaşaq, özləri elə bizim məktəblərimiz məlumat versinlər. Xoş gördük sizi. Xoş gəldik. Özünüzü təqdim edin. Mən Lalə, sizi xoş gəlmişsiniz. Burada hansı yeməklər var? Bunlar haqqında məlumat verər. Ağ boranı, içərisində boranı pulov. Quru və duzlu balıq. Tərə və qatırlı tərə və sərgilik. Və tanış mətbəxinin pincəkəş çörəyi. Və turşularımız, peyxu turşusu, cənnət alması və alça turşusu. Təşəkkür edirik, çox sağ olun, uğurlar sizə. Bəli, növbəti elə, belə deyək də, komandamız deyimdir, yaxınlaşaq sizə. Xoş gördük sizi və özünüzü təqdim edin. Mən Qasım Olmuşas, Qoladın rayonunun Buladı kəndinin 2 nömrəli kəndindən 8-ci sinif şagirdiyəm. Burada yeməklər haqqında bizə ümumi məlumat verərdi. Hansı yeməklərdə adları nədir? Bu ördək plovumuzdur, ördəkli plovumuz. Lərgə plovumuz var. Lərgə plovun yanında quru soğanımız, şor balığımız var. Sonra salatlarımız var. Ördək plovumuzda hazırlanma qaydası deyək. Ördək plovumuzu hazırlamaq üçün düyünü əvvəl 3-4 saat suda saxlayırıq, sonra onu sürür. Ondan sonra soğadı maşından çəkib, suyunu süzdüyükdən sonra qozu da maşından çəkib, onları bir qarışdırıb, duz qatırıq. Ondan sonra ördəyi suda bişənə yaxın saxladıqdan sonra qaynar suya yağ əlavə edib, düyünün yarısını, 1 kg düyünün yarısını töküb, ördəyi üzərinə qoyuruq. Və ondan sonra ördəyin, daha doğrusu düyünün yarısını üzərini töküb, bişməyə az xodda qoyuruq.
Çox sağ ol, afərin sənə. Hətta bizim şagirdimiz belə deyək, yeməyin reseptini də verdi bizə. Bəli, bizim belə deyək, festivalımız davam edir. Biz yaxınlaşaq digər belə deyək, festival iştirakçılarına da, onların da məhz əl işləri ilə tanış olaq. Çünki xahiş edirəm, göstərək bu əl işlərindən, Azərbaycan mətbəxinin təamlarını göstərək. Bəli, dəyərli tamaşaçılarımız, bizim festivaldan yayımımız davam edəcək. Bir qədər sonra yenidən qarşınızda olacağıq.